mahnı başım saz çalmışam. Ömür deyir qocalmışam, bizək deyir yaşa hələ. Xalq mahnılarının muğamın ifasında özünə məxsus dəst xətti. Xidmətləri olan ustad xanəndələrimizdən biri də xalq artisti Əli Baba Məmmədovdur. Bugün Azərbaycanın birinci vitse-prezidenti Mihriban Əliyeva xalqımızın sevimli ifaçısının evinə qonaq gəldi. Mihriban Əliyevanın gəlişi Əli Baba müəllim üçün xoş və gözlənilməz bir ziyarət oldu. Əli Baba müəllim, salam, salam. Çox şadam sizi görməyə. Gəlin sizi də. Çox şadam sizi görməyə. Əli Baba müəllim, çox şadam sizi görməyə. Çox böyük zəhmət vermişsiniz. Sağ olun, çox sağ olun. İlahi sus ki, Allah hamd olsun, mən nə boydana. Həyəcan keçirdim. Sağ olun, nə danışırsınız? Sizin kimi böyük bir şəxsiyyət, böyük bir insan və nə bilim, mən sizi təbrik eləmək istəyirəm. Birinci vitse prezident seçilməyi üzə görə bu bir. İkinci, Heydər Əliyev ordeni ilə tərtif olunduğuza görə onlara hamısına baxmışam, bu iki. Üçüncü, Rusiyanın prezidenti sizə böyük bir mükafat verdi, bütün dünya buna baxırdı. O, inandırım sizi ki, mən həyəcanlanırdım, hər dəfər həyəcanlanırdım. Çox sağ olun, Əli Baba. Təbrik edirəm. Çox sağ olun, çox sağ olun. Siz çox böyük işlər görmüşsünüz. Sağ olun, çox sağ olun. Hələ də görürsünüz, hələ görəcəksiniz də, bilirsiniz. Amma bu üç dənə iş elə bir işlərdir ki, nə bilim, tarixdən doyan edir. Tarix yaza bilməz, bu mümkündür. Allah sizi var etsin. Siz bizim xalqımızın sevimlisisiniz. Bu adı qazanmaq böyük bir şərəfdir. Vallahi düzdür. Siz xalqımızın sevimlisisiniz. Mənim üçün belə sözləri sizi kimi insandan eşitmək böyük şərəfdir. İnanın mənə, belə duyğular hiss etdim ki, çox sağ olun, Əli Baba. Yox, baxıram, bir dəqiqə bıraxıram. Harada olursunuz, görürəm. Həmişə nə tərbiyyələr güləyində. Çox sağ olun, Əli Baba müəllim. Mən də istəyirəm sizə demək ki, mən çox yaxşı xatırlayıram. İlk dəfə biz siz ilə tanış olanda, o zaman Heydər Əliyev Fondunun böyük bir layihəsinə start verdik yadınızdadır. Siz də böyük yardım göstərdiniz. Bizim milli sərvətimiz olan muğamın qorunmasına yönəlmiş bir layihədir və bu illər ərzində birlikdə böyük işlər gördü, sizin dəstəyiniz oldu, sizin iştirakınız oldu. Siz Azərbaycanın görkəmli xanəndələrindən birisiniz. Sizin özünüzə məxsus dəst xəttiniz var. Çox gözəl səsə malik olan bir ustadsınız və bütün Azərbaycan xalqının sevimlisisiniz. Sizi hamı sevir. Onu da qeyd etmək istəyirəm ki, siz bir insan kimi Azərbaycanın milli mənəvi ənənələrinin daşıyıcısısınız. Ona görə də böyük hörmətə malik olan bir insansınız. Və mən dəfələrlə sizinlə ünsiyyətdə olanda hər dəfə nəsə yeni bir şey özüm üçün aşkar etmişəm, öyrənmişəm. Siz böyük müəllimsiniz. Siz 50 ildən çoxdur ki, musiqi kollecində dərs deyirsiniz və yeni gənc nəslin, xanəndələr nəslinin yetişməsində sizin misilsiz xidmətləriniz olub. Ona görə Əli Baba müəllim, bir daha çox sağ olun, sizi görməyə çox şadam və sizə əsas möhkəm can sağlığı arzulamaq istəyirəm. Sağ olun, var olun, çox sağ olun. Valla bilmirəm, mən söz çox bilirəm. Mən hər şey bilirəm, amma sizi görmüşəm yadımdan çox. Sağ olun, çox sağ olun. Mən də sizi təbrik edirəm. Məsələ qarşısında ki, hələ bir kəlmə o Putin'in sözü dediği sözü bu bütün dünya eşitdi. Hamımızın fəxri oldu. Öz aramızda böyük qayğı oldu. Yəni, çox gözəl oldu. Bilirsiniz? Çox sağ olun. İndi siz həmişə mənə hörmət edəmişsiniz. Aqsaqqal kimi, sənətkar kimi. Qayğınız olub. Mən sizin qayğınızı heç vaxt unutmamışam, heç vaxt da unutmayacağım, heç mümkün də deyil.
Amma bir dənə də şey qeyd edeyim ki, siz məni təzədən tarixə salmışsınız. Tarixə salmışsınız. Nəyə? Mənim 100 dənə mahnım var, onu 50 ildə mən yaratmışam. 50 il, hər bir ildə 2 dənəsini yaratmışam. O mahnılar 50 ildir cəmaatın dilində okunur. Onu mən sizdən xahiş edim ki, mən yəni itməsin, batmasın. O bu mən qonşularımız götürüb deyirlər ki, bizimdir. Mən siz də onu o saatda çox belə böyük nəfsini, gözəl bir lahiyə yaratdınız. O bizim mədəni irsimizdir, Əli baba mənim. Sizin o yaradıcılıq irsini, bu Azərbaycan xalqının mədəni irsidir. Yox, əlbəttə bunu biz saxlamalıyıq, qorumalıyıq. Tək mənə yox, xalqa böyük xidmət edir. Xalqımızın musiqisi zənginləşdi, orada 100 dənə mahnı var, ola hamısı xalq mahnısıdır. Özü də orada yad nəfəzlər heç vaxt olmayıb. Yox, yenə də olmayacaq. O yaxşılığı mən nə tər olunur, kim unuda bilər? Heç kim, əvvəl heç xalqımız da unutmayacaq. Bilirsiniz, siz çox işlər görmüşsünüz, biz danışmaqla qutarmır, bilirsiniz. Amma mən bu sözü ki, deyirəm ki, xalqın sevimlisisiniz, bu böyük şərəfdir. Xalq sevsə sənətkarı, ona dağ bata bilməz. Çox mənim üçün böyük şərəfdir belə sözləri sizdən eşitmək. Yox, şərəf o olanı deyirəm. Eləyirsiniz, valla biz siz çox xeyirxah adamsınız, çox xeyirxah işlər görürsünüz. Mənim zamanımızın Hacı evladınızsınız. Valla. Sağ olun. Mən prezidentin də böyük salamlarını sizə çatdırıram. Prezidenti də bağlıma başlayın. O da sizi elə sevir ki, elə dedə böyük salamlar mənim adımdan Əli baba müəllimə çatdır. Can sağlığı arzuladı sizə, möhkəm can sağlığı. Sağ olsun, var olsun. Öz aramızdır. Kim eləyə bilər? 15 ilə nə işlər görmüşsünüz? 15 ildə prezidentimiz bizə rəhbərlik edir. Xalqımızı idarə edir. Baxız, görürüz ki, Azərbaycan o Azərbaycandır, Bakı o Bakıdır. Ölkəmizdə böyük işlər görünür. Böyük işlər görür, gənə də görür, hindi laf görür. Bilirsiniz, biz hamısını yerinə qoyur. Bilirsiniz, nə bilir, mən siyasətçi deyirəm, bilirsiniz, mən müqamatçıyam. Mən şeiriyyatı, azmaz şeiriyyat bilirəm. Bir də müqamat bilirəm. Başqa bir şeylə işim yoxdur. Amma gözüm görür də, valla, bəzən deyirəm ki, bunların ağlı yoxdur, gözləri də yoxdur. Baxın, görmürlər ki, nə işdə görülür. Sağ olun. Var olun. Belə xalqımızın adından, musiqiçilərin adından, öz adından, nə bilim, nə deyim, dünyada nə gözəl şeylər var, hamısı sizə qismət olsun. Çox sağ olun, düz sağ olun. Mən sizin dəstəyinizdən hər zaman hissetmişəm. Birinci vitse-prezident milli musiqi mədəniyyətimizin görkəmli nümayəndəsi, xalq artisti, muğam, təsnif və xalq mahnılarının mahir ifaçısı Əli Baba Məmmədova can sağlığı və gələcək fəaliyyətində uğurlar arzuladı. Sağ olun. Çox sağ olun.